Heç kim gitaranı Rəmiş kimi bağrına basmırdı. Bəlkə elə ona görə Rəmişlə gitarası arasındakı bu simli bağlar heç vaxt qırılmırdı. Sanki gitara Rəmişin deyil, Rəmiş gitaranın musiqi alətinə çevrilmişdi. Onların sevgisindən doğulan musiqilər zövqümüzü boya başa çatdırdı. Rəmiş vəfatına qədər sevgisini qucağından yerə qoymadı. Barmaqları ilə tellərini sığallayaraq gitarasında yatırdı, özü də yatdı. Ağdamın Gülablı kəndində doğulmuş sənətkar ruhunu azad yurduna təslim etdi. Bundan sonra Rəmişin musiqilərinə audio yaxud video yazı şəklində qulaq asa biləcəyik. Çünki onu yalnız özü təkrar edə bilər. Rəmişin gitarası heç kimi dindirməyəcək. Kiminsə onu danışdırması da inandırıcı görünmür. Çünki bugün onun ən kövrək simi qırıldı.